Din diktatorluqdur. Biz azad olmaq istəyirik. Hər gün 5 dəfə namaz, oruç, qadağalar. Bezdim artıq. Siz azad olmaq deyəndə nəyi nəzərdə tutursunuz? Nə eləmək istəyirsiniz tam olaraq? İstədiyimiz hər şey eləmək. İslam sənə demir ki, yəni kimsə sənə demir ki, gəl İslamı qəbul elə. Qəbul etməyə də bilirsən. Ged yaşa o şəkildə. Amma başımın üstündə davamlı danışırsınız. Biz sənə heç nə demir. Biz gördüyümüz həqiqətləri çatdırırıq. Sənə tər ki, öz Mən diskotek içdən bir şey narahat edir ki, mən nəsə elə bir şey. Sən danışmasan daha yaxşı olar. narahat edir. Sən demək, mən danışmasam da sənin vicdanın danışacaq onu. Sən susturacaqsan. Mən deyirsən ki, azad olmaq istəyirəm, əylənmək istəyirəm. Mən də sənə bir həqiqət demək istəyirəm. Onu bir misalla sizə çatdırmaq istəyirəm. Buyurun, buyurun bəyəfəndi. Biz hamımız yığılmışıq burada. Qarşımızda da bir dar ağacı var. Biz hamımız əylənsək də, nə qədər əylənsək də. İnsanlar bir-biri o dar ağacına gəlir, asılır. Yəni növbə ilə də sıra mənə də gələcək. Amma nə zaman olduğunu bilmirəm. Bir anda mənə deyərlər ki, Toğrul sən gəl. Bir anda da deyə bilərlər. 3 il sonra da deyə bilərlər. Amma gözümün önündədir o mənim. Burada mən nə qədər əylənə bilərəm, nə qədər şənlik hesab. Əylənə bilməzsən. Burnundan gələr. İnsanlar əgər deyirsə ki, Allah yoxdur, amma qarşılarında belə bir həqiqət var. Bunu heç kim dana bilməz. Ölüm deyə bir həqiqət var. Əgər Allah yoxdursa, ölüm deyilən bir həqiqət qarşısındakı o dar ağacı kimidir. Hər an onu asa bilərlər o dar ağacında. Bu anda ola bilər, 3 gün sonra da ola bilər, 10 il sonra da. Bir insan ateist və ya müsəlman fərqi yoxdur. O qarşısında o ölüm deyilən bir şey var. Bunu inkar eləyir kimsə? Xeyr. Yox. Mən demək istəyirəm, qarşınızda bu həqiqət var. Mən sadəcə onu demək istəyirəm. Ola bilər bir insan yata bilər, amma onu bir insan aytmaq üçün o həqiqəti deyir. Həqiqəti deyəndən sonra özün bilərsən. Mən deyirəm ki, sadəcə bu həqiqət var. Ölüm deyilən bir şey var. Bu sizə görə yoxluqdur. Allah olmadığına görə sizin aləminizdə o həqiqət sizə görə yoxluqdur. Buna görə əylənmək lazım deyil. Daima titrəmək lazımdır, qorxmaq lazım. Bizə görə isə o ölüm sadəcə bir qapıdır. O qapını açırsan, digər diyara keçirsən. Və Allah bizə bildirir ki, o diyara keçəndə həyatınızın yaxşı olması üçün bu diyarda da bəzi hərəkətlər eləməlisiniz. Eyni zamanda bu burada da sizə yaxşılıq edəcək. Mən də bunu qəbul edirəm. Mən də bunu qəbul edirəm. Deyirəm ki, hə, baxıram ki, dünyada da həyatımı yaxşılaşdırır. Onlar amma qarşısında bu dar ağacı olduğu halda əylənmək istəyirlər, yeyib içmək istəyirlər, gəlib zəhərli bir balı yeyirlər. O zəhərli bal nə qədər şirin olsa da, ora çatana qədər də o sancıdan o əziyyət çəkirlər. Sən deyirsən, mən vicdanım narahat olmur. Etdiyin şeyin pis olduğunu bilirsən deyə, o sancı daima sənə əziyyət verir. Bizdə isə elə deyil. Biz Allahın buyurduğu kimi yaşayırıq, doğru şəkildə yaşayırıq. Bizdə o sancı yoxdur. Bizdə də daimi əyləncə. Qarşımızdakı dar ağacının olmadığını bilirik. Ölüm bir qapıdır, axirətdə keçiddir. Bu dünyada da bizə zatın əyləncə verir. Onu deməksən, həqiqət budur zatın.